Hamam hamam içində, xəlbir saman içində, dəvə dəlləyli eylər köhnə hamam içində. Hamamçının tası yox, baltaçının baltası. Orada bir tazı gördüm, onun da xaltası yox. Qarış qaşıllaq attı, dəvənin qıçı battı. Milçək mindi, körpü keçdi, yaba ilə doğa içdi. Biri var idi, biri yox idi. Badi Kubə adlı qədim bir şəhər var idi. Qədim zamanlarda, 21-ci əsrdə, bu Badi Kubə şəhərində Lökbatan adlı bir qəsəbə yerləşirdi. Sizə kimdən deyim, kimdən xəbər verim. Bu qəsəbədəki məktəblərdən birinin şagirdlərindən. Əziz balalar, sizə danışacağım hadisələr bu məktəbdə baş verib. Burada elə qəribə bir hadisə baş verib ki, elə bilirsiniz kimsə iki alıb, hə? O bütün məktəblərdə olur. Burada qeyri-adi, sirli, sehirli bir hadisə baş verib. Əyləşin, əyləşin. Yerinizi rahatlayın. Ay xala, ay xala, sən də əyləş. Narahat olma. Uşaqlar da indi əyləşib baxacaqlar. Başlayaq. Yaxşı-yaxşı tələsməyək. Hamısını biləcəksiniz. Səbirli olun da.
Salam uşaqlar. Salam. Siz bu gün nə qədər də şən və gözəl görünürsünüz. Nə olub sizə? Dərsiniz çox maraqlı keçəcək. Çünki bizim mövzumuz Azərbaycan xalq nağıllarıdır. Azərbaycan xalq nağılları uşaqlar çoxdur. Amma aralarında elədir nələr var ki, onlar bizə çox doğmadır. Məsələn, hansıları yada saldıq biz? Seyirli güzgü nağılı. Seyirli güzgü. Çan xalça nağılı. Çan xalça. Seyirli kitabı. Təpə gözün nağılı. Qərib cənlər ölkəsindən. Göycək Fatma. Məlik Məmmədin nağılı. Qoğal nağılı. Şəngülüm, şüngülüm, məngülüm nağılı. Sehirli xalat nağılı. Cürtdan nağılı. Ələddin və Anı sehirli çırağı. Düzdür uşaqlar, bunlar hamısı bizə doğmadır. Dəfələrlə oxuyuruq, maraqla izləyirik. Mən sizə tapşırıq vermişdim. Yadınıza düşürüz nə tapşırıqdır? Nə tapşırıq idi? Deyəm abi. Siz bizə doğma olan nağıllar aləmindəki sehirli atributları gətirməliyik. Gətirmisiniz uşaqlar? Bəli. Fazil, sən nə gətirmisin? Mən sevgili xalçam. Hanı sənin xalçan? Oradan da bu sevgili xalçandır. Bu atributları hamısını biz yığacağıq. Sonra, Fuat, sən nə gətirmisin? Mən sevgili xalçam. Oradan da. Görürsünüz uşaqlar? Onun dövbəsi böyükdür. Sonra kimlə gətirin? Danışan gözlə. Burada nağıl atributudur. Sonra? Məlimə, mən evdən heç nə tapmadım. Ancaq məktəbə gələndə, məktəbin həyətində bu lampanı tapmışam. Baxın, lampanı. Dərmək. Lampı sənə çox tanış gəlir. Ola bilməz. Uşaqlar, tənəfisdir. Çıxa bilərsiniz. Yenə o, ola bilməz. Mən edin, eyniyim. Thank you.
Şövalye mənim etim. Nə oldu? Bir problem yaradın, gəlib çıxacaq da. Uşaqlar, uşaqlar, bəlkə doğrudan da itim. Bəlisiz, mənim uşaqdır sizin. Uşaqlar, biraz sakitləşin. Gəlin, biraz məntiqlə fikirləşin. Müəllim gəlməsə, ya lövhəyə qeyd qoyar, ya da ki, bir iz qoyar. Yox, axı müəllimə heç kim etməyəməyir. Bəlkə uşaq və bir ordası işarı qoyub gedir. Aferin, o nədir? Bəlkə müəllimin qoyduğu hər hansı işarədir. Ola bilər. Şirvan, cinka və şahmat figuru. Başqa heç bir yoxdur. Mənim babam da vardı məndən sinifində oxumuşdu. Heç hər hansı yeri deyil. Necə yəni, bir axıra qədər qulaqasın sözümə deyil. Onların başına da belə bir hadisə gəlmişdir. Lampadan çıxan cin valide müəlliməni doğurlamışdır. Yox, bir keydin doğurlamışdır. Bəlkə dənizlər paçal müəlliməni oğurdu. Bəlkə müəlliməni cinlər diyarına apardı. Uşaqlar yadınıza salır, qərib cinlər diyarlar içində qəribi oğurlamışdır. Bəlkə müəlliməni də cinlər paçal oğurlar. Uşaqlar, mən qorxuram. Uşaqlar, bəlkə Bozqaya əcdaha olub və müəlliməni udub. Əgər Bozqaya əcdahadırsa, onun külünü göyə soxacaqam. Mənim yoxlu adamlarım heç xoşum gəlir. Sən günün lovla deyirsən. Kimə deyəcəyəm sənə? Sən də deyək, söz danışmaq mümkün deyil. Uşaqlar, bəlkə görcəl sözü müəlliməni daşıdın deyil. Axı uşaqlar, mənim sihirli düzgün var, gəlin ondan kömək istəyir. Güzgü söylə bizə, valide mənim indi haradadır? Bəs sənin güzgün sehirli idi? Valide mənim, uşaq var, valide mənim. Müəlliməni axtarmaqda olsun, sizə kimdən deyim, kimdən danışım? Müəllimədən. Cinlər padişahının oğlu müəlliməni sirli-sehirli bir otaqda saxlayırdı. Thank you.
Möcəllər saraydı. Hə, bilirik. Bura 15-ci əsrdə tikilib. İbrahim Xəlilin dövründə tikilmişdir. Burada 300-dən çox abidə var. Uşaqlar, baxın, Validə müəllimə. Validə müəllimə. Uşaqlar, müəlliməni tapa bilmədik. Nə edək? Fərid, bax, məndə sehirli xalat var. Bəlkə bundan istifadə eləyək. Mən bu xalatı muzeydə görmüşəm. Yox, sən səhv deyirsən. Bu xalatdan heç dünyada da yoxdur. Bu ki, lap gözəl xalətdir. Axı, bu xalətdə nə var ki? Siz bilirsiniz bu xalatda necə sehirli qüvvə var? Sehirli qüvvə? Sehirlidir. Fuad, xahiş edirəm, bunun sehirli qüvvəsini bizə söylə. Amma söz verin ki, bu haqda heç kimə söyləməyəcəksiniz. Söz veririk. Bu xalatı qədim zamanlarda Hindistanda məşhur sehirbaz bu qara da gətirmişdi. Bu adı eşitmisiniz? Yox. O, bu böyük sehirbaz 1000 kilometr uzaqdan hər şeyi görüb eşidirmiş. Axı, bu nədir ola bilər? Yəqin telefonla qulaq asır. Maymaq, qədim zamanlarda nə telefon, nə də televizor varmış. Doğrudan, ha, o bunu necə bacarırmış? Ax, o seyirbazıymış. Baxın, siz bu xalatı geyinib, ayravani ayravani çəndirka, kitrapu da işvar edərək xalası istədiyiniz yerə apara bilər və tilsimi yenidən geriyə deyib, xalası yenə istədiyiniz yerə qaytara bilər. Necə də maraqlıdır. Bəs bu xalat səndə haradandır? Uşaqlar, bilirsiniz, o vaxt seyirbaz Gülçiyev var, bu xalatı mənim babam Rəşidə vermişdir. Ola bilməz, sən qalq nağıl danışırsan. İstərsən, al, özün yoxla. Çox gülməlidir. Gülməlidir, bəlkə qorxursan. Niyə qorxuram ki, qorxmuram. Elədirsə, al, geyin. Amma unutma ki, bu xalat hər 4 ildən bir işləyir. Bu nə qədər də bərbəzəkli olsa da, bir göz qırpınında adamı başqa yerə apara bilməz. Bu lap xalatın içində itib batır ki, bəlkə Murad tək getməsin. Uşaqlar, bəlkə Murad tək getməsin, mən də onunla gedim. Ayravani, ayravani, çəndirika, çitrapuda, işvara. Oh,
Qız qalası. Bəlkə valideyn müəllimənin qız qalasını da axtaraq. Uşaqlar, getdik ki, qız qalasına. Uşaqlar, qız qalasına getməkdə olsun. Sizə kimdən deyim? Sehirli xalatla müəllimənin axtarışına çıxan qoçaqlardan. Bura haradır? Murad, biz hara düşmüşük? Bilmirəm, Fuad. Burada heç nə yoxdur, mən buranı tanımıram. Onda gözləməyin mənası yoxdur. Gəl, geri qayda. Dayan, bəlkə düz yerə düşdük. Bilmirəm, deyəsən düzdür, səhv yerə düşmüşük. Gəl qayıdaq, ən yaxşı yol qayıtmaqdır. Çitrapuda, çitrapuda, işvara, ayravani, ayravani, çəndirika. Dərinliyi 24 metrdir. Uşaqlar, buranın hündürlüyünü, qız qalasının hündürlüyünü bilən var? Hə, mən bilirəm, onun hündürlüyü 28 metrdir. Bu qız qalası 13-cü əsrdə tikilib. Uşaqlar, gəl müəlliməni axtarmağa davam edək. Siz bilirsiniz biz necə otağa düşmüşdük. Oranı heç siz təsəvvür də edə bilməzsiniz. Valide müəllimi tapa bilmədik və çarəsiz qalıb geri qayıtmalı olduq. Uşaqlar, indi biz nə edək? Uşaqlar, məndə sehirli xalça var. Bəlkə onu da yoxlayaq. Uşaqlar, gəlin xalçanı da sınayaq. Bu xalça bir göz qırpımında şəhərlərin, çayların, dağların üstündən uça bilər. Onda mən də səninlə gedirəm. Mən də gedirəm. Uşaqlar dərə təpəyə düz getdilər. Dağlar aşdılar, çaylar keçdilər. Sehirli xalça ilə iynə yarım yol getdilər.
Müəlliməni gör. Müəlliməmiz ordadır. Yaxşı uşaqlar, indi onun yerini deyərəm. Siz bir şərtim var. Siz məni buraxsanız, mən də onun yerini deyərəm. Sən əvvəlcədən bizə yerini de, sonra biz səni buraxarıq. Sözümüz sözdür. Yaxşı uşaqlar. Uşaqlar, sizin məktəbdə
Uşaqlar, mən sizə söz vermişdim ki, hər şeyi danışacağım. Bax, bu lampanı görürsünüz. 4 il bundan öncə bu lampanın sahibi məni uğramışdı. Bu il də təkrar olundu. O məni uğrayıb cinlər diyarından apardı. İstəyirdi ki, onun cin balalarına dərs öyrədim. Əlifbanı, yazmağı, bozmağı. Amma mən razılaşmadım. Onda o məni qaranlıq bir zindana saldı. Axı, mən necə razılaşa bilərdim sizi qoyub onların balalarına dərs deyim. Siz mənim ağıllı balalarım, bilikli balalarımsınız. Və bunun sahəsində siz məni nə etdiniz? Xilas etdiniz, cinin əlindən qurtardınız. Mən sizə öz təşəkkürümü bildirirəm. Nağıl dili yürək olar deyiblər, mənim əzizlərim. Mən də qısa vaxt ərzində böyük bir hadisəni, bu ağıllı balaların qoçaqlığını, mərdliyini, cəsurluğunu, biliyini sizə göstərməyə və danışmağa çalışdım. Göydən 3 alma düşdü. Biri mənim, biri nağıl danışanım, biri də özümü. Siz sağ, mən də salamat. Siz 100 yaşayın, mən 250. Hansı çoxdur, onu siz götürün.
rien. Même si ton père me disait garde-le, je ne pourrais pas, je suis pauvre, tu comprends? Thank you.